Hadi. Gelin. Düşün ona. Öz keçirmizdir. En geçeği, en dadlısı. Buna bakın dadına görün. Bu necə də şəndədir? Yaxşıdır. Bu acı deyil ömrüm. Ata onu marketdən almışdı, o çox acı idi. Bunu ana bişirib. Haydi. Memuşdur eləmə, ye. Şirinim, ye. Çox tatlım. Uş olsun o da. Bunu çəkməliyim. Elə bütün günü səni çəkirəm aşkım. Haydi. Çok kaşaydı. Hoş olsun yüreğim. Anne. Anne, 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 anne. Şerler. Hoş olsun, ben tadına baktım. Kaşay. Yep. Ona göre de bir de at ya. Ora gedəndə marketə, harasa gedəndə piraşki aldırma. Orada pişirənlər pis yağda pişir. Nə vaxt istəsən anı edənə evdə pişirsin. Yaxşı rəyin. Tamam. Bir də orada burada atıya piraşki aldırmayın. İstəməyin. Onların yağı çox ziyandır. Uş olsun ürəyim. Haydi. Sağır. Yaxşı. Çox tatlıdır. Təxsəsəm. Ayca. Ye aşk, mən də yiyeyim. Ver, çox sağ ol. Təxsəsəm. Hə. Mən bundan istəməyəm. Bəs nəsən, ömrüm? Minən. Yarımçıq eləmə də, hamısını rəyək. Yandım. Onlar qaynardı. Bu ikinci təzə pişənlərdir. Ona görə onlar daha soyuqdur. Sənayi. Yox, olmaz elə. Buna yiyeyim də. Yox, ömürüm. Piraşkin suya batırıb yemirlər. Batırmışam mən. Yox, yox. Sən də ödəmə nə? Gördüm səni. Bayaqları suya batırıb yiyirdim. Batırmışam mən. Yox, ömürüm. Alacaq, stikan ver mənə. Yox. Su istədim. Çadım. Çadım. Keçib töküm. Hə, atalım. Qaynar deyil. Nuş olsun, soyuyu. Bəs bacı deyil, istidir. Otur ömürüm, yeməyə oturub yiyin. Nunu, stolda oturub yemirlərə, xay ürəyim. Öyrədə bilmədim də sənə. Həm yıxılarsan, həm günahdır. Bax, gördün, gördün. Solda oturmurlar, axırıyım. Sən oturursan. Uşaqda, üstlərdə oturmurlar. Bəs sən niyə oturursan? Böyümüsən. Uşaqlar solda oturmurlar. Bəs sən niyə oturursan? Balacalar oturur. Hə. Ötəməyəm. Aferin qızıma. Necə ağılıdır mən ona. Ayaq üstlə oturmurlar. Bir qaqa kimi otur, rahat ye, ürəyim. Belə. Ay, sağ ol. Hə, sənə qurban olun. 1, 2, 3, 4. Nəyə sayırsan, ürəyim? Mən nuş olsun. Mən yedim ömrüm. Gətirdim. Hə canım. Və saçların dağılıb. Niyə saçları açdın? Açıq xoşlayırsan aşkım. Qəşən yığmışlarını. Sənin saçları bax. Uzun deyil. Biraz da uzansın, açıq qoyarsın. Canım. Sən istəsən. Mən yedim aşkım. Siz yiyin. Nuş olsun. Əlmə tüşdüm. Eyb yox, silərim. Çalışın, çox üstünüzü bulaşdırmayın, amma yenə də eyb yox, silərim. İstəyirsən? Yox canım. Nunum, sən elə gəldi ki mənə. Sən doymursan, sadəcə oynayırsan, hə, ürəyim? Hı. Hə, tüy, oyuncaq deyil. Ay, sənə qurban. Yəlməkdir. Allah baba bizdən küsər. Hər şeyimizi alır. Ay, sağ ol. Ruzunu verən Allahdır. Ona görə hörmət eləmək lazımdır Ruzuya. Hı.
Ölsün biz yamaz kalır. Ay sen de böyle. Yaşın. Bir defa kalmıştı. Sen çalış ananın her gün kıl. Ben sürdürdüm. Baba düştü. Niye? Yok aşkım yok. Haydi nuş olsun ikimize de. Yok canım. Oynuyorsan en onum olmaz. Yiyirsen ye yemirsin koy kenara. İstiyorsan. Vereyim. Yemezsen ben çekmeyeceksen ver. Çok sağ ol. İstiyorsan. Çok tatlıdım. Oturmuruk. Düş. Düş canımın içi. Sen ayakta durma. Hansını sen götür. Sözün için de. Ama sevgen. Ama o kadar kaynar değil axı. Vallahi bu bir kap soyuyor. Allah. Biraz kenarında bura ana biraz da yandırır. Dayan onu temizleyeyim. Çok az yanığı var. İstemiyorum onu yesen. Biraz da onu götürür. Temiz ağlardan seçi. Burada da biraz. Deyin görürüm ya. Ay çok tatlıdır. Değil bu deşek. Bir ikisinde çok kızaranlar var. Aa. Değil bu deşek. Bunun hiç ne yok.